Salam əziz tələbələr, bugünkü dərsimiz riyazi analizdən istiqamət üzrə törəmə qradiyyət mövzudur. Əvvəlcə, fərz edək ki, U bərabərdir F, X, Y, Z funksiyası hər hansı pi daxildir, daha doğrusu A çoxluğudur, Y çoxluğudur. Oblasında təyin olunmuşdur və M0, X0, Y0 və Z0. Deməli, bu oblasın hər hansı nöqtəsidir? M0 nöqtəsindən vahid L vektoru seçək və bunu kosinus alfa, deməli, kosinus beta və kosinus gamma vektor istiqamətində keçən L düz xəttini götürək. Şəkil burada göstərilir, L düz xətti. Aha. İndi burada alfa, beta və gamma kəmiyyətləri vahid L vektorunun koordinat oxlarının müsbət istiqaməti ilə əmələ gətirdiyi bucaqlardır. Və L düz xətti üzərində yerləşən ixtiyari M, X, Y, Z. Deməli, nöqtəsinin, deməli, və burada şərt qoyuruq ki, M daxildir fi təyin etdiyi istiqamətli M0, M vektoru. Parçasının və yaxud da vektorunun qiyməti olsun. Və rho bərabərdir M0 M vektoru. Onda burada nə olacaq? Deməli, belə bir form alınacaq. X0 bərabərdir rho vuraq kosinus alfa. Y0 bərabərdir rho vuraq kosinus beta və z0 bərabərdir rho vuraq kosinus gamma və bunu belə bir çoxluq içərisində göstərək. İndi təbii ki bunu alarıq. Bu halda f funksiyası L düz xətti üzərində bir dəyişənli mürəkkəb funksiyası olacaqdır. Bir dəyişənli mürəkkəb funksiyası olacaqdır. Və burada F, X, Y, Z bərabərdir F, X0, buradan X0-ı tapsaq, X0 üstə gələk, rho, kosinus, alfa, sonra Y0 üstə gələk, rho, kosinus, beta, və Z0 üstə gələk rho kosinus gamma. Və buna da 2 bərabərliyi deyək. Deməli, 1 bərabərliyini bu formaya deyirik. 2 bərabərliyi də bu formaya deyirik. İndi, əgər 2 funksiyasının, yəni bu gördüyümüz 2 funksiyasının rho dəyişəninə görə rho bərabərdir 0 nöqtəsində törəməsi varsa, onda həmin törəməyə F funksiyasının M0 nöqtəsində verilmiş L istiqaməti üzrə L istiqaməti üzrə törəməsi deyilir və deməli D F elə nəzərən M X M0 deyək də. M0 bölək D, L və yaxud da sadəcə də D, F bölək D, L və yaxud da D, F, X0, Y0 və Z0 bölək D, L kimi işarə edə bilərik. Aydındır ki, deməli, D, M, D, F
Burada F sözü olmalıdır. F M0. M0 böyle D L. O da bərabərdir. Limit. Deməli, Rho yaxınlaşır 0'a. F M. F M. Çıxaq. F M0. F M0. Bölək Rho. O da bərabərdir. Limit. M yaxınlaşır M0'a. F, M. Çıxar F, M0. O da düşsün. O da belə M0, M. Təbii ki, modul. Modulunu nəzər alacaq. Olar. Bu halda da, bu halda da. İndi buradan yazar. Delta. Delta L. F bərabərdir, bərabərdir. F M F M çıxar F M 0. F M 0. Fərqi F funksiyasının verilmiş L istiqaməti üzrə artmaq olacaq. Xüsusi halda L düz xətti apsis oxu ilə üst-üstə düşdükdə D F D F bölək DL. DL. Bərabərdir DF. DF. Bölək DX. Ordinat oxu bu OX oxu üzərində üstə. OX oxu üzərində üstə. İndi ordinat oxu ilə üst-üstə düşdükdə DF bölək DL bərabərdir DF bölək DY. Və bu oyqır qox olsun, oyqır qox üzərində. İndi aplikat oxu ilə üst-üstə düşdükdə isə deməli D, F bölək D, L. O da bərabərdir D, F bölək D, Z olar. Deməli, istiqamət üzrə törəmə, xüsusi törəmə anlayışının ümumiləşməsidir. İndi buradan çıxaq. İndi tutaq ki, F funksiyası, tutaq ki, F funksiyası. X0, X0, Y0, Z0 nöqtəsində diferensiallanandır. Onda onun verilmiş istiqamət üzrə törəməsi mürəkkəb funksiyanın diferensiallanması qaydasına əsasən tapmaq olar. Həmin əvvəlki yazdığımız 2 funksiyası ki, var idi. 2 funksiyası üçün buranı nə tər yaza bilərik? Deməli, D, F, M, 0, bölək, D, Rho. O da bərabərdir. D, F, M, 0, bölək, D, X. Vuraq dx bölək dr. Üstə gələk df m0 bölək dy vuraq dy bölək dr. Üstə gələk dm0 fm0. Bölək DZ vuraq DZ bölək DR alaq. Və tərifə görə də, tərifə görə də nə yazmışdıq? D F M0 bölək DR bərabərdir deməli D F M0 bölək DL qeyd eləmişdik bunu. Və bir bərabərliyinə əsasən, bayaq yazdığımız bir bərabərliyinə əsasən, indi nə yaza bilərik? DX bölək DR bərabərdir kosinus alfa sonra DY bölək DR
Bərabərdir kosinus beta və dz bölək dro bərabərdir kosinus gamma. Sizdə xahişim bu olardı ki, bu 1-2 işarələri başa düşmək üçün videonu dayandırıb həmin bunları yazardınız ki, video növbəti dəfə bu hissəyə gəlib çatanda 1-2 nədən söhbət gedir, anlayasınız. Deməli, olduğundan nəticədə nə ala bilərik buradan indi? Bu həm buradan, həm də bu bərabərliklərdən nə alırıq? Deməli, D, F, M0 bölək D, L bərabərdir. D, F, M0 bölək D, X. Üst vuraq kosinus alfa. Kosinus alfa. Üstə gələk D, F, M0 bölək D, Y. Vuraq kosinus beta. Üstə gələk D, F, M0 bölək D, Z. Vuraq kosinus gamma. Bu M0 o deməkdir ki, yəni D, F bölək DX'i tapıb M0 nöqtəsinin koordinatlarına farklı yerine koyup hesaplayasın. Burada da D, F bölək DY o demək ki, F funksiyasının Y'e nəzərin törəməsini tapıb, həmin M0 nöqtəsinin koordinatlarına farklı yazarsız yerine. Buna da 4 bərabərliyi deyək. 4, 1, 2, 3 deyək. Da buna. Burada 3'e 3'e limit vəziyyətində deyil. Burada qeyd eləmədik. İndi 4 deyək. Bu 4 olsun. İndi bərabərliyini alalım. Beləliklə aşağıdakı teoremi ispat etmiş oluruq. Teoremimiz nədir? Verilmiş M0, X0, Z0. Bak buradan söhbət gedir. Nöqtəsində diferensiyalanan F funksiyasının həmin nöqtədə istənilən L istiqaməti üzrə törəməsi var və 4 düsturu, 4 düsturu doğru, 4 düsturu da hesaplanır. Buradan aydındır ki, funksiya verilmiş nöqtədə diferensiyalanandırsa və xüsusi törəmələri məlumdursa, onda onun həmin nöqtədə istənilən istiqamət üzrə törəməsini həmin bu 4 düsturuna hesaplamaq olar. Funksiya diferensiyalanan olmadıqda isə 4 düsturunu, yəni bu düsturu tətbiq etmək olmaz. Funksiyanın verilmiş nöqtədə diferensiyalanan olması onun həmin nöqtədə istənilən istiqamət üzrə törəməsinin varlığı üçün kafi şərt olduğu halda zəruri deyildir. Funksiyanın verilmiş nöqtədə istənilən istiqamət üzrə törəməsinin varlığından həmin nöqtədə diferensiyalanan olması çıxmır. Məsəl üçün bir misala nəzər yetirsək, fx, bərabərdir kök altında x üstə gələk y kvadratı. Deməli funksiyası 0, 0 nöqtəsində diferensiyalanan deyildir. Lakin həmin nöqtədə istənilən L istiqaməti üzrə törəməsi vardır. Funksiyanın 0, 0 nöqtəsində diferensiyalanan olmaması aydındır. Onun istənilən L istiqaməti üzrə törəməsi belə hesablanacaqdır. D, F, 0, 0 bölək D, L. O da bərabərdir. Limit delta üzrəm. Rho yaxınlaşır 0'a. Rho yaxınlaşır 0'a. F, X, Y, çıxaq. F, 0, 0 bölək Rho. O da bərabərdir. Deməli, limit rho yaxınlaşır sıfıra. Burada x kvadratıdır. Aha. Kök altında x kvadratı üstə gələk y kvadratı bölək rho. O da bərabərdir 1. Burada da rho'muz ne olacaktı? Rho beraberdi. Kök altta x kvadratı üstte gele y kvadratı.
olduğu nəzərə alınmışdır. İndi bu mövzunu daha yaxşı başa düşmək üçün belə bir misal nümunəsinə baxaq. Əvvəlcə iki dəyişənli funksiya üçün nəzərdən keçirək. Z bərabərdir x kubu, sıfat 3x kvadratı y, üstəgələk 3x y kvadratı, üstəgələk 1 funksiyasının M3, 1 nöqtəsində, bu nöqtədən N6, 5 nöqtəsində gedən istiqamət üzrə törəməsini tapın. Təbii ki, bu misalı həll etmək üçün dz bölək dl bərabərdir dz bölək dx bölək kosinus alfa, üstəgələk dz bölək kosinus, dz bölək dy bölək sinus alfa üstündən istifadə edirik. Təbii ki, burada və alfa və alfa o x oxundan əmələ gətirdiyi bucaqlardır. Niyə burada kosinus alfa, sinus alfadan istifadə edirik? Çünki biz bunu müstəvi üzərində qurmuşuq. Müstəvi üzərində quranda proyeksiyaları görəcəkdə kosinus alfa və sinus alfa olur. Üç ölçülü fəzada isə kosinus alfa, kosinus beta və kosinus gamma olur. İndi burada məsələ nədən ibarətdir? Burada əvvəlcə MN vektorunun koordinatlarını tapmalıyıq. MN vektorunun koordinatlarını tapmaq üçün 6-dan 3-ü çıxarıq, 5-dən də 1-i çıxarıq və burada 3, 4 alırıq. Və modulda MN vektorunu tapsaq, koordinatlar, vektorun koordinatlarını düşdürüb, uyğun koordinatların kvadratları cəmiyyətinin kök 6-sı. Yəni, 3-ün kvadratı qədər 4-ün kvadratı, kök altında da 25 edir, ondan da 5 çıxacaq. Və buradan M, N vektorunu nə aldıq? Modulunu 5 aldıq, 5-ə bərabər oldu. İndi, burada X-i tapmaq istəyirəmsə, daha doğrusu, indi burada bizim rolumuzdur, bu, bu rolumuzu bildirir 5. Rolumuz 5-dirsə, İndi kosinus alfanı tapmaq üçün nə etməliydik? Kosinus alfa bərabərdir uyğun koordinatı, yəni x koordinatını bölməliydik rho-ya, yəni 5-ə. Sinus alfanı tapmaq istəyirdiksə, y-i bölürdük rho-ya, yəni 4-ü bölürdük 5-ə. Və bunu bu formada tapırıq. Sonra növbəti mərhələmiz nədir? Dz bölək dx-i tapmaqdır funksiya olaraq. Dz bölək dx bərabərdir. X kubu çıxaq 3x kvadratı y kvadratı. Aha, üstə gələk 3x y kvadratı üstə gələk 1. X-ə nəzərən törəməsi bərabərdir. Burada y-i artıq sabit ədəd kimi qəbul edəcək. Buradan da 3x kvadratı çıxaq 6x y və üstə gələk 3 y kvadratı almış olarıq. İndi bunu gətirib hesablayaq. Dz bölək d x m nöqtəsi üzrə. Yəni m nöqtəsinin koordinatlarına görə hesablayaq. Yəni harada x y görürük, m nöqtəsinin koordinatlarını, bu m nöqtəsinin koordinatlarını aparıb yazarıq yerinə. Yəni 3 vuraq, 3-ün kvadratı, çıxaq, 6 vuraq, 3 vuraq, 1, üstə gələk, 3 vuraq, 1-in kvadratı. Bunu da hesablasaq, 27, çıxaq, 18, üstə gələk, 3. O da bərabərdir, 12 alırıq. Yəni, dz bölək dx-ın m nöqtəsinə görə koordinatlarının qiyməti nə olacaq? 12 olacaqdır. İndi dz bölək dy-i hesablayaq. Dz bölək dy bərabərdir. Yenə x kubu çıxaq 3x kvadratı y üstə gələk 3x y kvadratı üstə gələk 1 y-ə nəzərən törəmə bərabərdir. Burada nə olacaq? 6x y çıxaq 3x kvadratı olacaqdır. İndi burada da dz bölək dy-in yenə m nöqtəsinə görə koordinatlarına görə qiymətini hesablasaq. 6 vuraq, 3 vuraq, 1. 6 vuraq, 3 vuraq, 1. İndi deməli çıxaq, çıxaq. 3 vuraq, 3-ün kvadratı
O da bərabərdir 18 çıxar 27, o da bərabərdir mənfi 9 eləcək. Yəni DZ bölək DY M nöqtəsinə görə qiyməti nə olacaq? Mənfi 9. İndi gətirib bunu tapılmış bu qiymətləri düsturda yerinə nəzərə alsaq, DZ bölək DL bərabərdir DZ bölək D X bura qoysunuz alfa üstə gələk DZ bölək DY bura indi bura sinus alfa o da bərabərdir. İndi burada nə almışdıq? 12 bura 5 də 3 üstə gələk mənfi 9 bura 5 də 4. O da bərabərdir. Bunu da hesaplasaq 36 çıxar 36 bölək 5. O da bərabərdir 0 alarak. Yəni bunun cavabı olacaq 0. İndi keçək növbəti misal nümunəsinə. İndi ikinci misala nəzər yetirək. U bərabərdir x kvadratı, y kvadratı, z kvadratı funksiyasının A 1, mənfi 1, 3 nöqtəsində bu nöqtədən B, 0, 1, 1 nöqtəsinə gedən istiqamət törəməsini tapın. Həlli belə olacaq ki, düsturdan istifadə edəcək yerine. DU bölə DL bərabərdir DU bölə DX bura kosinus alfa üstə gələk. DU bölə DY bura kosinus beta üstə gələk. DU bölə DZ bura kosinus gamma. Və burada L vektorumuz AB vektoru olacaq. İndi AB vektorunun əvvəl koordinatlarını tapaq. AB vektorun koordinatları nə olacaqdır? Deməli, sıfırdan çıxaraq biri mənfi bir. Sonra birdən çıxaraq mənfi biri olacaq iki. Birdən çıxaraq üçü olacaq mənfi iki. İndi bunun koordinatlarına görə vektorun uzunluğunu tapaq. Vektorun uzunluğu, yəni modulu nə olacaqdır? Kök altında mənfi 1-in kvadratı, üstə gələk 2-nin kvadratı, üstə gələk mənfi 2-nin kvadratı. Və buradan hesablasaq 3 alırıq cavabımızı. Yəni modulda AB vektoru bərabərdir 3 olacaqdır. İndi kosinus alfamızı təyin etsək, kosinus alfa nə olacaqdır? X-in Yəni x qiymətinin modula nisbəti, yəni mənfi 3-də 1. Kosinus betamızı hesablasaq, 2-ni böləcəyik 3-ə və kosinus gammamızı hesablasaq, o da olacaq mənfi 3-də 2. İndi du bölə dx-i tapaq, du bölə dx, o da bərabərdir. Həmin x kvadratı, y kvadratı, z kvadratı funksiyasının X-ə nəzərən törəməsi olacaq və 2x, y kvadratı, z kvadratı olacaq təbii ki. İndi bu funksiyanın da du bölə dx-in A nöqtəsinə görə koordinatlarını tapsaq, qiymətini tapsaq, 2 vuraq, mənfi 1 vuraq, deməli 2 vuraq, X-ə nəzərən A nöqtəsinin koordinatları 1-dir, üzr istəyirəm, 1. 2 vuraq, 1 vuraq, mənfi 1-in kvadratı vuraq, 3-ün kvadratı. O da bərabərdir, 18 eləyəcək. Deməli, DU bölək, DX, A nöqtəsinə görə qiyməti olacaq 18. İndi bu prosesi du bölə dy üçün eləyək. O da bərabərdir x kvadratı, y kvadratı, z kvadratının y-ə nəzərən törəməsi bərabərdir. Bu da olacaq 2x kvadratı, y, z kvadratı. İndi burada du bölə dy-i hesablasaq, A nöqtəsinə görə 2 vuraq, 1-in kvadratı vuraq, mənfi 1 vuraq, 3-ün kvadratı. O da bərabərdir. Bu deyəcək mənfi 18. Deməli, du bölə dy
A nöqtəsi və mənfi 18. İndi DU bölək D Z-ə nəzərən gedək. Deməli X kvadratı, Y kvadratı, Z kvadratı. Deməli Z-ə nəzərən törəməsi bərabərdir 2X kvadratı, Y kvadratı, Z olacaq. O da 2 vuraq, 1 vuraq. 1'in kvadratı vuraq, mənfi 1'in kvadratı vuraq, 3 olacaq. O da bərabərdir. Bu nə edəcək? 6. Yəni, DU bölək, DZ, A nöqtəsinə görə qiyməti olacaq 6. İndi bu qiymətləri düsturda nəzərə alsaq, DU bölək, DL bərabərdir. DU bölək DX-i aldıq 18, 18 vuraq. Kosinus alfamız mənfi 3-də 1. Üstə gələk, deməli, mənfi 18 vuraq, deməli, 3-də 2, kosinus betamız. Üstə gələk, deməli, 6 vuraq, mənfi 3-də 2. O da bərabərdir, mənfi 6. Çıxart 12, çıxart 4, o da bərabərdir, mənfi 22 olacaq. Deməli, bunun da qiyməti olacaq, mənfi 22. İndi keçək növbəti dərsimizə. İndi gələk qradiyyət məsələsinə. Funksiyanın törəməsi onun dəyişmə sürətini göstərir. Buna görə də çox dəyişənli funksiyanın verilmiş nöqtədə, deməli, L istiqamətində törəməsinə onun həmin nöqtədə L istiqaməti üzrə dəyişmə sürəti kimi baxmaq olar. Funksiyanın müxtəlif istiqamətlərdə dəyişmə sürəti ümumiyyətlə eyni olmur. Bir çox məsələlərin həllində bəzən baxılan funksiyanın verilmiş nöqtədə ən böyük sürətlə artma istiqamətini tapmaq tələb olunur. Bu məsələni burada 3 dəyişənli F funksiyası üçün tədqiq etməklə kifayətlənə bilərik. Tutaq ki, U bərabərdir F, X, Y və Z. Funksiyasının M, X, Y, Z nöqtəsində sonlu. D, F, M bölək D, X. Sonra D, F, M bölək D, Y. Və D, F, M bölək D, Z. Xüsusi törəmələri var. Bu xüsusi törəmələr vasitəsilə hər hansı Q-üstü xətt bərabərdir. D, F, M bölək D, Y, vuraq, İ üstü xətt. Üstə gələk, D, F, M, bölək D, Y, vuraq, J üstü xətt. Üstə gələk, D, F, M, bölək D, Z, vuraq, X üstü xətt. Vektorunu düzəldik. Q üstü xətt vektoruna F funksiyasının M nöqtəsində gradiyenti deyilir. Gradiyenti deyilir və Q üstü xətt bərabərdir gradiyent F M üstü xətt kimi işarə olunur. Deməli, gradient FM bərabərdir D, F, M, D, F, M bölək D, X. D, X vuraq I vektoru. Üstə gələk D, F, M bölək D, Y vuraq
J vektoru. Üste gelerek D, F, M bölerek D, Z vurak K vektoru. Ve buna da 1 diye. Şimdi F funksiyası. Fi alt çoxluqdur. Y oblastında diferensialının olduqda onun istənilən M daxildir. Fi nöqtəsində istənilən L istiqaməti üzrə sonlu D, F, M bölək D, L törəməsi olar. Bu törəmənin funksiyanın M nöqtəsindəki gradiyenti vasitəsində ifadə etmək mümkündür. Doğrudan da L düz xətti üzərində yerləşən vahid L vektoru və koordinatları koysunuz alfa, koysunuz beta və koysunuz gamma. Deməli, vektor ilə bir deməli bir vektorunun skalyar hasili f funksiyasının m nöqtəsində l istiqaməti üzrə törəməsinə bərabərdir. Yəni l vektoru vura gradient f m vektoru o da bərabərdir nə olacaqdır? D f m bölək d x vura koysunuz alfa. Üstə gələk D, F, M bölək D, Y vura koysunuz beta. Üstə gələk D, F, M bölək D, Z vura koysunuz gamma. Və bu da bərabərdir D, F, M bölək D, L və buna da 2 bərabərliyi deyə. Deməli, Q üstü xətt bərabərdir gradient FM, yəni bu hissə, Deməli, və vahid L vektoru arasındakı bucaq, liyanda olduqda, liyanda olsun deyək ki, onda vektorların skalyar hasının tərifinə əsasən, iki bərabərliyindən D, F, M, bölək D, L bərabərdir, deməli, modulda gradient, F, M vektoru vura koysunuz buna da lambda diye. Koysunuz lambda münasibəti alınır. Buradan alınır ki, funksiyanın M nöqtəsində L istiqaməti üzrə törəməsinin ən böyük olması üçün lambda bərabərdir 0 olmalıdır. Yəni funksiyanın törəməsi gradientin təyin etdiyi istiqamət üzrə götürülməlidir. Bu halda isə, deməli, D, F, M bölək D, L maksimum qiymət bərabərdir. Modulda gradient, F, M bərabərdir. Kök altında, deməli, D, F, M bölək D, X kvadratı üstə gələk D, F, M bölək D, Y kvadratı üstə gələk D, F, M bölək D, Z kvadratı. Bax, bu da olacaq belə. Buna da deməli, həmin bu bərabərliyə haradaydı o bərabərlik? Bax, buna 3 deyək. Buna isə 4 bərabərliyə deyək. Deməli, diferensiyalanan funksiya verilmiş nöqtədə öz gradienti istiqamətində ən böyük sürətlə artır və bu dəyişmə sürətinin ən böyük qiyməti gradientin moduluna bərabərdir.
Çoxva funksiyanın gradiyentini Hamilton. Hamilton. Hamilton operatörü. Hamilton operatörü veya Nabulo. Nabulo operatörü. Operatörü. Adlanan deməli bərabərdir i vektoru vuraq d bölək d x üstəgələn j vektoru vuraq d bölək d y üstəgələn k vektoru vuraq d bölək d z vektor operatoru vasitəsilə ifadə edirlər. Həmin bu işarə, bu gördüyünüz işarə nablo adlanır ve gradient beraberdir FM. Bu beraberliğe deməli həmin bu vektorun f funksiyasına simvolik hasili veya tersi kimi bakmak olar. Ve hatırladım ki, Hamilton İngiliz riyazatçısıdır. İndi keçək buna bağlı misal nümunələrinə. İndi belə bir misala baxaq. Z bərabərdir x kvadrat üstə görə y kvadratı funksiyasının 3-2 nöqtəsində gradiyentini tapın deyir. Həlli. Deməli, gradiyent z bərabərdir dz bölü dx kvadrat i üstə görə dz bölü dy kvadrat j düsturunu verilən çalışmaya tətbiq edək. Bunu tətbiq etməzdən əvvəl dz bölü dx-i tapaq və x kvadratı üstə gələ y kvadratının x-ə nəzərən törəməsi olacaq 2x və dz bölü dx buna hər hansı a nöqtəsi deyək. A nöqtəsinə görə qiymətini yazsaq, təkcə burada x var, deyək x-in qiymətini yazacağıq. 2 vuraq 3, o da bərabərdir 6. Sonra dz bölək dy bərabərdir x kvadratı üstəgələ y kvadratı y-ə nəzərən törəməsini taparıq. Burada da 2y eləyəcək. Burada da gətirib dz bölək dy yazaq. A nöqtəsinə görə qiymətini burada da yalnız y-ə yazarıq. 2 vuraq 2, o da bərabərdir 4 eləyər. Və bu düsturda gətirib qiyməti yazsaq yerinə gradient z bərabərdir 6i üstəgələk 4j alarıq. Bax, gradientimiz buna bərabər olacaq bu ədədə. İndi keçək növbəti suala. İndi baxaq növbəti dördüncü suala. Z bərabərdir ln x üstəgələk 1 bölək y funksiyasının gradienti i vektoru çarp 9'da 16 j vektoru olan nöqtələri tapın. Həllimiz yenə gradient düsturuna görə gedəcək. İndi gradient düsturundan da əvvəl dz bölü dx-i tapaq. Dz bölü dx-i tapanda deməli ln x üstəgələk 1 bölü y-in törəməsini tapmalıyıq x-ə nəzərən. Onu da tapanda bu da 1 bölü x üstəgələk 1 bölü y eləyəcək. Vuraq x üstəgələk 1 bölü y-in x-ə nəzərən törəməsi. O da 1 verəcək. Biri istənilən ifadəyə vuran ifadənin özü olacaq. Y çıxacaq surətə olacaq. X, Y üstəgələk 1. Və bu qiymət də buradakı ədədə, yəni bax 1-ə bərabərdir. Bax buradakı ifadə olacaq 1. Yəni buradan bu fikirə gəlib çıxacaq ki, Y bölək X, Y üstəgələk 1 bərabərdir 1-ə. İndi dz bölək dy-ə gedək. Deməli, yenə ln x üstəgələk 1 bölək y-in törəməsi y-ə nəzərən. O da yenə 1 bölək x üstəgələk 1 bölək y vuraq x üstəgələk 1 bölək y-in törəməsi y-ə nəzərən. O da bərabər. Yenə y çıxacaq surətə x y üstəgələk 1 vuraq
1 bölü y'nin törəməsində mənfi 1 bölü y kvadrat edirdi. O da bərabərdə mənfi 1 bölü y'nin de y kvadratı gedəcək. Qalacaq y bıraq, x, y üstə gələk 1. Və bunun qiyməti isə mənfi, 10, mənfi 9'da 16'ya bərabər olacaq. O bunu da belə göstərək. Bax, bunun qiyməti, bax, bura bərabər olacaq. Mənfi mənfini müsbət edəcək. Olacaq 1 bölək, y bıraq, x, y üstə gələk 1. Bərabərdir 9'da 16'ya. Bax, bu da olacaq belə. Bu da olacaq belə. İndi burada birinci də, bax burada, x, y üstə gələk 1'i təyin etsək, ona bərabər olacaq y-ə. Bax, bunun yerinə y yazsaq, gətirib burada nəzər alsaq, 1 belə y kvadrat olacaq, y-ə qıranda. O da eləcək 9'da 16. Burada y kvadratını təyin etməyə çalışsaq, 16'da 9 olacaq. Buradan da 2 qiymət çıxacaq. Y 1 bərabərdir, mənfi 4'də 3. Y 2 bərabərdir, 4'də 3. İndi bunları tapdıq. İndi gətirib burada nəzərə alırıq. Yazarıq 1 çıxaq, 4'də 3. Deməli, y 1'ə 4'də 1 4'də 3 demiş isə, onda deməli, y1 4'də, mənfi 4'də 3 demişik. İndi mənfi 4'də 3, x bərabərdir mənfi 4'də 3'ə və burada 4'də 3, x bərabərdir 4'də 7'yə. Və buradan da x1 bərabərdir 3'də 7'yə. x1'imiz oldu belə. İndi x2'ni tapmaq istəsək, 1 üstə gələk 4'də 3, x bərabərdir 4'də 3. 4'də 3, x də bərabərdir, mənfi 4'də 1, x2 də bərabərdir, mənfi 3'də 1. İndi bu nə deməkdir? Yəni nöqtələrimiz olacaq. Mənfi 3'də 1, mənfi 3'də 1, 4'də 3 və 3'də 7, mənfi 4'də 3. O nöqtələrimiz olacaq bunlar. İndi keçən növbəti suala. İndi belə bir misal verilir. Z bərabərdir x bərabərdir y üstü 2 funksiyasının qradiyentinin modulu 2 olan nöqtələri tap. Həllə görə, yəni həllimizə görə, yəni şərtə görə daha doğrusu. Qradiyent z bərabərdir modulu təbii ki. 2 olduğu üçün qradiyent z modulun bərabərdir. Kök altında dz bölü dx-in kvadratı. Üstəgələ dz bölü dy-in kvadratı düsturundan istifadə edə bilərik. İndi burada əvvəlcə dz bölü dx-i qiymətləndirək, yəni tapaq. Və burada deməli, x kvadratı, üstəgələ y kvadratı, üstü 3'dən 2, düzdüm, deməli, burada özürlü sayın 2'də 3, yox 3'də 2 yazmışdım, 2'də 3 olur. Aha, 2'də 3. Buranı da silək. Və 2'də 3, x-ə nəzərdən törəməsin. Aha, indi yazaq belə. 2'də 3, vuraq. X kvadratı, üstə gələk Y kvadratının üstü 2'də 1 və X-ə nəzərə törəmə də 2X eləyəcək və 2-dən X-lər gedəcək, 2-dən 2X-lər gedəcək, olacaq 3X vuraq X kvadratı, üstə gələk Y kvadratı, üstü 2'də 1. İndi dz bölə dy-ə tapaq, dz
Böyle dy bərabərdir. Yenə x kvadratı üstə gələk y kvadratının üstü 2-də 3. Y-ə nəzərin törəməsi o da bərabərdir. 2-də 3 bura x kvadratı üstə gələk y kvadratı üstü 2-də 1 vuraq. O da y-ə nəzərin törəməsi olduğuna görə 2y. Yenə 2-lər iqtisad edəcək. 3y vuraq x kvadratı üstə gələk y kvadratı üstü 2-də 1. İndi bunu həmin düsturda, yəni gradient z r hərfidir gradient. O da bərabərdir kök altında d z bölə d x-in kvadratı üstə gələk d z bölə d y-in kvadratı bərabərdir 2. Həmin burada İndi gətirib qiymətləri yazsaq yerinə 9x kvadratı vuraq x kvadrat üstə gələk y kvadratı üstə gələk 9y kvadratı vuraq x kvadrat üstə gələk y kvadratı bərabərdir 4 alaraq. Və burada da 9-u çıxarsa x kvadrat üstə gələk y kvadratı o da bərabərdir 4. İndi bu da təbii ki kvadrat olacaq. Hər tərəfindən də kök alsaq 3 vuraq x kvadratı üstə gələk y kvadratı bərabərdir 2 alarıq və buradan da x kvadratı üstə gələk y kvadratı bərabərdir 3-də 2. Və deməli z bərabərdir qol sözləri də yazaq. Deməli z bərabərdir x kvadratı üstə gələk y kvadratı üstü 2-də 3 funksiyasının gradientinin modulu 2 olan modulu 2 olan nöqtələr çoxluğu x kvadrat üstə gələk y kvadratı bərabərdir 3-də 2 olan çevrələrdir. Diqqətinizə görə təşəkkür edirəm.